Aspen şirkətinin əməkdaşları mətbuat konfransı keçirib. Konfrans zamanı onlar bildirib ki, Dövlət Neft Şirkətinin Xarici Sərmayələr İdarəsinin rəhbəri Vaqif Əliyev, oğlu Orxan Əliyev və baldız oğlu Nicat Qarayevdən narazıdırlar. Bu şəxslər onların külli miqdarda pullarını mənimsəyib. Bununla bağlı aidiyyatı orqanlara müraciət etsələr də nəticə yoxdur. Vətəndaşlar əlavə edir ki, Nicat Qarayev hüquq mühafizə orqanlarına təslim olub, istintaqa cəlb olunsa da, digər şəxslər hələ də azadlıqdadır. Biz zərər çəkmişlər, Dövlət Neft Şirkətinin Xarici Sərmayələr İdarəsinin rəhbəri Vaqif Əliyev, onun oğlu Orxan Əliyev, baldızı oğlu Nicat Qarayev tərəfindən 1.929.500 manatımı mənimsəyiblər. Ümumilikdə 6 milyona yaxın mənimsəmə faktı var. Biz bununla bağlı hüquq mühafizə orqanlarına yetərincə müraciətlər etmişik, faktlar vermişik, səs yazıları vermişik. Bizim mətbuatda ilk müraciətimizdən sonra Vaqif Əliyevin oğlu Orxan Əliyev bizdən önə düşmək istədi və getdi korrupsiyaya müraciət etdi. Sonra biz müraciət etdik, bizim müraciət əsasında cinayət işi açıldı. Nicat Qarayev özü təslim oldu və hüquq mühafizə orqanları tərəfindən istintaqa cəlb olundu. Hal-hazırda təcridxanadadır. Sadəcə olaraq bizim müraciətimiz Nicat Qarayevlə bağlı deyildi. Bizim müraciətimiz Vaqif Əliyev, onun oğlu Orxan Əliyevlə bağlı idi. Sadəcə olaraq hüquq mühafizə orqanları bu günləri Nicat Qarayevi məsuliyyətə cəlb etməklə işlərini bitmiş hesab edirlər. Amma biz zərər çəkmişlər, bunun belə olmadığını bilirik. Nicat Qarayevin arxasında Vaqif Əliyevin və oğlu Orxan Əliyevin durduğunu çox yaxşı bilirik. Və bunu biz faktlarla, səs yazıları ilə, SMS yazıları ilə, sənədlərlə təsdiq edirik və bunu da istintaq orqanlarına vermişik. Sadəcə olaraq bizim istintaq müddətimizdən 3 aydan çoxdur keçməsinə baxmayaraq, bugün hələ də bizə sual altındadır ki, istintaq bir tərəfli mi aparılır, yoxsa hansısa dəlilləri qaratmaq mı istəyirlər, bu hələ ki bizə aydın deyil. Şirkətin əməkdaşları ölkə rəhbəri İlham Əliyevə səslənir. Onlar məsələyə ədalətli baxılmasını istəyirlər. Əlavə edirlər ki, onların pulları Nicat Qarayev vasitəsilə mənimsənilib və Aspen şirkətinin gördüyü işlər də həmin pullardan istifadə edilir. Cənab Prezident, sizə müraciət edirik ki, bizə köməklik edəsiniz. Bu işin ədalətli aparılması üçün bizə dəstək olasınız. Nicat Qarayev vasitəsilə bizim pullarımızı mənimsəyiblər və bu Aspen şirkətinin gördüyü tenderlərdə bizim pullardan istifadə ediblər. Bununla bağlı səsiyyası da var. Orxan Əliyevin xalası oğlu, Vaqif Əliyevin baldızı oğlu, onların vəzifəyə gətirib qoyduğu Nicat Qarayev tərəfindən bu işlər aparılıbdır. Bugün bu faktlarla bağlı biz müəyyən orqanlara müraciət etmişik. Cənab Prezident, biz sizin bu günlərdə, şəxsən siz tərəfdən, sizin köməkçilər tərəfindən millətə müraciət olunub ki, biz sizin şikayətlərinizi, fikirlərinizi, zərər çəkmişlərin şikayətlərini dinləməyə hazırıq. Biz də bu günləri mətbuat vasitəsilə sizə bunları çatdırmaq istəyirik. Bu günləri Vaqif Əliyev apardığı işlərlə, gördüyü işlərlə bugün sizin Azərbaycanda tətbiq etdiyiniz islahatlara ləkə gətirirlər. Bugün Vaqif Əliyev Aspen şirkətini ailə biznesi halına gətiribdir. Orada bütün qohumları vəzifə daşıyır. Azərbaycanın pullarını mənimsəyirlər. Biz də zərər çəkmiş olaraq 60 ailə adından sizdən çox xahiş edirik ki, bizə köməklik edəsiniz, bizim vəsaitlərimizi geri qaytarsınlar. Biz kiçik sahibkarlarıq, biz bugün Azərbaycanda gördüyümüz işlərlə ən azından 5 ailəyə, 10 ailəyə çörək veririk.
pullarımız mənim çəlindiyi üçün biz çox pis vəziyyətdəyik. Biz heç bir iş görə bilmirik. Bu Vaqif Əliyevin bu gün bizim müraciətimizdən sonra İstintaq orqanına çağırılıb dindirilməsi bizi qane etmir. Biz xahiş edirik ki, siz göstəriş verəsiniz güc orqanlarına, korrupsiyaya, bu işə ciddi yanaşsınlar və bizim şikayətlərimizi dinləsinlər, bizi qəbul etsinlər. Biz bütün orqanlara yazmışıq. Göstəriş verəsiniz, bizim bu məsələmiz həll olunsun. Biz bu mətbuat konferansından sonra da yaxınlaşacaq köməklərə, prezident aparatına gedəcəyik, köməkçilərimiz qəbul eləsin. Bizim əlimizdə bütün dəlilləri onlara da təqdim eləyəcəyik. Biz bu işin arxasınca gedəcəyik sonuna qədər. Daha sonra şikayətçilər media nümayəndələrinin suallarına cavablayıb. Onlar küllü miqdarda pulun onlardan necə mənimsənilməsinə aydınlıq gətiriblər. Vaqif Əliyevin asfer şirkətinin sizə borcu hansı formada yarar? Yəni, nəyin müqabilində o, yəni, bu 1 milyon 900-2 milyon yaxın vəsait? Tək məndə də o vəsait. 1 milyon 929 500 manat tək məndə də vəsait. Necə yararlı? Bugün Vaqif Əliyevin Asfen şirkətinə, texniki təxsisat şöbəsinə müdür təyin etdiyi Baldızoğlu Nicat Qarayev bizimlə görüşdü, mənlə şəxsən görüşdü. Mən o məsələ bizim zərər çəkəndən sonra bu insanları tanımışam. Bir ayıcam ki, hamıya eyni söz deyilib, hamıya eyni vədlər verilib. O adam deyib ki, biz bu yükləri daşıyırıq, bu qiymətlərlə və burada siz sərmayə qoyacaqsınız. Yük daşımaları biz həmin o sərmayələrlə eləyəcəyik. Amma 45 gün ərzində, 40-45 gün ərzində Asvenə BP-dən pul köçəcək, oradan bizim Skanik şirkətində köçəcək. Biz həmin o vəsaitləri, vergisini, dividendini ödəməklə sizin pullarınızı çıxardacaq və sizə hər işə ayrı olaraq ortalama 7-8% qazanç düşürdük. Biz də necədir? 40 gün ərzində, 45 gün ərzində təsəvvür edin ki, həftəyə məsələn mənə 300, 350 min, 410 minlik iş gəlirdi. Siyahı ilə gəlirdi. Mən o işləri götürürdüm. Mən o işi pulumu verirdim. Birinci həftəni verirdim. İkinci həftəni verirdim. Mənim pulumun çıxmasına 45 gün olurdu. 45 gündən sonra çıxacaqdı o pul. Verildi. 45 günün tamamında pul gedişdi. Nə oldu? Niyə pul gedişdi? Ki, Orxan Əliyevlə, yəni xalası oğlu ilə, Nizat Qarayevin aramızda problem olubdu, pulları dayandırıbdı. Mən belə başa düşürəm ki, orada Nizat Qarayev Orxanı aldadıb, nə baxımdan, orada pul bölüşə bilməyiblər mi, aralarında münasibə bozulub və o bizim pulları dayandırıb. Pulu necə dayandıra bilər ki, əlimizdə bizim faktımız var, səs yazıları var, Orxan Əliyevin işinə biz pul qoymuşuq. Necə yayınacaq bəs o məsələni? Dedi ki, o onların arxası güclüdür, biz onları heç nə eləyə bilmərik. Nizat Qarayev dedi ki, mən atama demişəm, atam bacanağıdır Vaqif Əliyev. Ondan danışacaq, sizin pulunuzu çıxardacaq. Yəni, bizim pulumuzun o boyda şişməsinin səbəbi o 45 gün oldu. Çünki biz birinci həftə pul verdik, ikinci həftə pul verdik, 3, 4, 5, 6, 7, 8-ci həftə pulumuz çıxmalı. Çıxmadı, dayandı. Ona görə pul o boyda şişdi. Asfen şirkətinə, demək, Skanek şirkəti tərəfindən maşınlar icarəyə verilirdi. Asfenin yükləri daşınırdı. Hansı yüklərdir? Neft məhsulları, əlavə məhsullar da olurdu, onlar da daşınırdı. Məsələsini deyirəm, hansısa bir konteynerlərin harasa köçürülməsi idi, yeni yerlərin qurulması idi, ora nə bilim kondisionerlərin alınması idi, elektrik avadanlıqlarının alınması idi. Bunların hamısında Orxan Əliyevin əlçisi olan xalası oğlu Nicat Qarayev orada tenderi, belə olurdu tender. Tender verilirdi. 5 dənə şirkət var orada. Asfenin işini görəcək 5 dənə şirkət var. O 5 dənə şirkət bu Nicat Qarayevin əlindən gedirdi. Deyək ki, Asfen verilirdi ki, bugün mikrofon alınacaq. Həmin o mikrofonun alınması üçün elanı Nicat Qarayev internet vasitəsilə, yəni kompüter vasitəsilə onlara e-mail olaraq göndərirdi ki, bu mallar alınacaq, hamı qiymət versin o şirkətlər. Amma öz şirkətlərinə deyirdi ki, sən qiyməti vermə, gözlə. Bunlar verirdi 5 manat, 6 manat, 7 manat, 4 manat. Axırda bu telefon açırdı, deyirdi ki, Skanek şirkətinə, ən son qiyməti verən 4 manat verib. Sən 3 manat 95 qəpik göndər. Göndərən kimi onuncu qəbul olunurdu və bu iş olurdu Skanek şirkətinə. Yəni, burada işi belə görürdülər. Və bunu tam açılığı ilə səs yazılarına kimi var yəni bizdə.
Və biz bunun hamısını istinada vermişik. Bu gün biz aldadılmamışıq. Bu gün yenə deyirəm, biz hamımız ağlı başında insanlarıq, ali təhsilli insanlarıq. Bu gün bizə deyiləndə ki, mən falan kəsəm, biz araşdırdıq, Azərbaycan balaca bir yerdir. Araşdırdıq, gördük ki, Asfel şirkətinin rəhbəri Həmid müəllim maşınla girə bilmir içəri, nicat girə bilir. Nə qədər böyük səlahiyyətlər verilib bunlara. Və bu işləri Nicatı ora təyin eləyəndə, vasitəçi olan da Nicatın xalası olubdur, Vaqif Əliyevin yoldaşı. Buna şərait yaradıblar, bu orada pul qazansın. Bu gün də istintaqda tutulan Nicat Qarayev bunu inkar etmir. Qəbul edir bizim ona pul verdiyimizi, iş gördüyümüzü. Sadəcə olaraq mənim, bizim anlamadığımız bir şey var ki, bu gün istintaq, yaxşı məndən pul alıbdır. Mən deyir, yox, mən 1 milyon 900 deyir, deyək ki, 1 milyon səndən pul almışam. Amma mən onu faktora qoymaq qabağına, hansı gün nə vermişəm. Çünki mən e-maillərdə yazılırdı, deyir. Bəs indi niyə istintaq onu demir ki, bəs bu pul hanı? Haradadır bu pul? Deyir ki, məni buradan çıxardacaqlar, Vaqif Əliyev, mən qoymayacaq burada qalım, deyim. Əlbəttə ki, qoymayacaq. Bizə zərər vuran Orxan Əliyev istintaq müddəti vaxtında Türkiyədə istirahat eləyir. Bu adamlar sorğu sual olunmur. Tək Orxan Əliyevi biz korrupsiyaya çağıranda müstəntiqə 4 dənə, 5 dənə zəng gəlir ki, ondan mülayim davran. Niyə? Biz də bu ölkənin vətəndaşıyıq, o da bu ölkənin vətəndaşıdır. O məmur oğludur, deyə. O ayrı seçili mi qoymalıdır? Yox. Şikayətçilərin vəkili Emil Bədəlov bu haqda ətraflı məlumat verib. O bildirib ki, cinayət istintaqı davam edir. Təqsirləndirilən şəxs Nicat Qarayevə 4 ay həbs qəti imkan tədbiri seçilib və zərər çəkmişlərlə üzləşdirmə prosesi həyata keçirilib. Vəkil əlavə edib ki, Nicat Qarayevdən başqa digər şəxslər barəsində də şikayət ərizələri yazılıb və aidiyyatı orqanlara təqdim olunub. Lakin hələ ki, hər hansı bir nəticə yoxdur. Diqqətinizə çatdırmaq istəyirəm ki, hazırda Respublika Baş Prokuror yanında mübarizə Baş Prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsində hüquqlarını müdafiə etdiyim, nümayəndəsi olduğum Arif Qasımov, Sərxan Musayev, Talih Seyidov, Elçin Quliyev və digər zərər çəkmiş şəxslərin şikayəti əsasında Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178.3.2-ci maddəsi ilə cinayət işinin istintaqı qeyd olunan idarənin müstəntiqi Elnur Rüstəmov tərəfindən aparılmaqdadır. Qeyd olunan cinayət işinin istintaqı ilə bağlı təqsirlənən şəxs qismində Qarayev Nicat Marifoğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178.3.2-ci maddəsi ilə cəlb olunmuş, məhkəmənin qərarı ilə onun barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilmişdir. Bu işlə bağlı bizim tərəfimizdən Nicat Qarayevin nümayəndəsi olduğum şəxslərə qarşı dələduzluq hərəkətləri ilə bağlı həm şikayət ərizələri, eyni zamanda ifadələr verilmiş, onunla həmin şəxslər arasında üzləşdirmə istintaq hərəkəti həyata keçirilmiş. Bizim tərəfimizdən müvafiq sübutlar istintaq orqanına, o cümlədən iddia araşdırmanı həyata keçirən müstəntiqə təqdim olunmuşdur. Lakin hazırki vaxtda nümayəndəsi olduğum zərər çəkmiş şəxslər təxminən 11 nəfərə yaxın şəxsdir və bildiyimiz qədər başqa iş üzrə zərər çəkmiş şəxslər də var. Həm ərizələrində, həm ifadələrində Nicat Qarayevlə yanaşı, eyni zamanda işdə digər şəxslər barəsində şikayətçi olduqlarını da bildirmişlər. Bununla bağlı biz həm qeyd etdiyim kimi ərizədə, eyni zamanda ifadələrimizdə, o cümlədən müvafiq dövlət qurumlarına ünvanladığımız şikayət ərizələrində bu barədə ətrafı bildirsək də təəssüf hissi ilə bildiririk ki, hələlik hər hansı bir nəticə yoxdur bununla bağlı. Ümid edirik ki, istintaqın sonrakı mərhələsində qeyd olunan hallar dəqiq araşdırılacaq və ibtidai araşdırma orqanı tərəfindən adları qeyd olunan şəxslərə əməlinə hüquqi qiymət, düzgün hüquqi qiymət veriləcək. Eyni zamanda nümayəndəsi olduğum şəxslərə vurulmuş maddi ziyanın tam şəkildə ödənilməsi təmin olunacaqdır. Hazırda zərər çəkmiş şəxslər, bir daha bildirirəm ki, cinayət işinin yekun aparılması ilə bağlı həddindən artıq narazıdırlar və hesab edirlər ki, tək Nicat Qarayevin barəsində həbs qəti imkan tədbiri seçilməsi onlara və onun təqsirləndirilməsi onlara vurulmuş maddi ziyanın ödənilməsinə kifayət etmir və qeyd olunan
dələduzluq yolu ilə ələ keçirilmiş cinayət işi materiallarında göstərilən məbləğlər Nicat Qarayev tərəfindən təklikdə mənimsənilməmişdir. Onlar tələb edirlər ki, bu işdə təqsiri olan hər bir şəxsə müvafiq Azərbaycan Respublikasının cinayət məcəlləsinin normaları ilə ittiham verilməli və onların barəsində qanunla nəzərdə tutulmuş qaydada tədbir görülməlidir.